Yaşıl enerjinin inkişafı və yaşıl enerjinin dünya bazarlarına çıxışı hazırda Azərbaycanın enerji siyasətinin prioritetidir. Ölkəmizdə yaşıl enerjinin istehsalı sahəsində böyük imkan və resurslar var. Bu istiqamətdə xarici şirkətlərlə böyük müqavilələr də imzalanır. Ölkədə yaşıl kənd təsərrüfatı, yaşıl nəqliyyat layihələri uğurla tətbiq edilir və elə bu haqda danışacağı studiyamızda qonağımız isə Kənd Təsərrüfatı Nazirliyinin torpaqdan istifadəyə nəzarət şöbəsinin müdiri Firidun Tağıyevdir. Firidun müəllim, salam, xoş gəlmisiniz. Xoş gördük. Yaşıl enerji mövzusu kifayət qədər aktuallaşıb və son illərdə Azərbaycan öz yaşıl enerji sahəsindəki işlərini prioritet olaraq təqdim edir və deyərdim ki, dünyada artıq bir brendə çevrilibdir. Eyni zamanda Qarabağımız var, işğaldan azad olunan ərazilərimiz var və kənd təsərrüfatı sahəsi. Bax, bu istiqamət kifayət qədər maraqlıdır. Nəzərə alsaq ki, qarşıdan da COP29 tədbiri gəlir. İstərdim, məhz Azərbaycanın kənd təsərrüfatı sahəsindəki o işlərini, yəni torpağın yaşıl enerjidə istifadəsi haqqında Azərbaycan dövlət və eyni zamanda Nazirliyin də son proseslərdə necə iştirak etdiyini deyəsiniz. Buyurun. Təşəkkür edirəm maraqlı mövzu üçün dəvətə görə. Təbii ki, Azərbaycan yaşıl enerjiyə önəm verən ölkələrdən biridir və bunu hər dəfə möhtərəm cənab prezident öz çıxışlarında da qeyd edib, eyni zamanda verdiyi sərəncamlar və bununla bağlı fərmanların icrası da digər orqanlar kimi Kənd Təsərrüfatı Nazirliyi üçün də əsas prioritet istiqamətlərdən biridir. Yaşıl enerji ilə bağlı onu deyə bilərəm ki, Respublikamızın ərazisi mühit olaraq yaşıl enerjinin istehsalına, alternativ enerjinin istehsalına imkan verir və biz bu resursları səmərəli istifadə etmək istiqamətində təbii ki, aidiyyatı qurumlarla birgə çalışırıq. Dediyiniz kimi, kənd təsərrüfatı sektorunda da alternativ enerjinin istifadə olunması, bərpa olunan enerjinin istifadə olunması vacib məsələlərdən biridir. Bu istər kənd təsərrüfatı sektorunda suvarma ilə, suvarma məsələləri ilə su anbarlarından çıxan sudan əldə olunan enerji məsələlərində önəmlidir. Eyni zamanda da bundan başqa alternativ enerji mənbələri dediyimiz günəş panellərindən enerji, külək enerjisindən istifadə məsələləri də araşdırılmaqdadır. Hal-hazırda biz nazirlik olaraq bununla bağlı işçi qrupda yaradılıb, Energetika Nazirliyi yanında alternativ enerji agentliyi ilə birgə biz üzərində işlədiyimiz son layihə bugün kənd təsərrüfatı sektorunda günəş panellərindən istifadə edilməsidir. Bu bizə nə verir? Əsasən düşünürük ki, bu subartizan quyularının üzərində, eləcə də digər pivot və s. avadanlıqların işlənilməsində bu alternativ enerji mənbəyindən istifadə daha səmərəli şəkildə istifadə edilməklə həm gələcək üçün bir yatırımdır, həm bir yaşıl enerji ölkəsi kimi tanınmağımıza xidmət edəcək. Eyni zamanda da qoyulan investisiyanın geri dönüşünün daha sürətlə qaytarılmasına xidmət edəcək bir amildir. Təbii ki, biz qeyd elədiyiniz kimi COP29-a ev sahibliyi edəcək bir ölkə olaraq da buna xüsusi önəm veririk. Bildiyiniz kimi hal-hazırda ölkədə Bakı iqlim həftəsi keçirilməkdədir. Bu iqlim fəaliyyəti həftəsində müxtəlif məsələlər müzakirə olunur. Hal-hazırda yaşıl enerji məsələsi də artıq qlobal platformada bu belə deyək, tədbirdə müzakirə olunmaqdadır. Firdin müəllim, istərdim biraz Qarabağa, Şərqi Zəngəzur mövzusuna da toxunaq. Çünki bizim işğaldan azad olunan ərazilərimizdə alternativ enerji üçün istifadə üçün, yəni çox yararlı bir sahələrdir. Hansı rayonlarımız, hansı şəhərlərimiz, hansı istiqamət üçün və Kənd Təsərrüfat Nazirliyi tərəfindən həmin ərazilərdə görülən işlərlə bağlı da maraqlıdır? Bəli, vurğuladığınız kimi işğaldan azad edilmiş ərazilərimiz xüsusi bir əhəmiyyətə malikdir yaşıl enerji resurslarına görə və təsadüfi deyil ki, cənab prezident tərəfindən işğaldan azad edilmiş ərazilərimiz müvafiq sərəncamla yaşıl enerji zonası elan edilmişdir. Heç də təsadüfi deyil ki, biz 2050-ci ilə qədər həmin zona üzərində belə deyək, sıfır emisiya zonası da elan edib, bir öhdəlik götürmüşük, düzdür, bu könüllü öhdəlikdir və bunun icrası istiqamətində də hal-hazırda uğurla fəaliyyətlər davam etdirilir. Yaşıl enerji zonası olaraq hal-hazırda orada aktiv fəaliyyət aparılır Cəbrayıl rayonunda seçilmiş bir ərazidə
günəş panellərinin qurulması işləri artıq belə deyək start verilib buna. Bu məsələlərdə də Kənd Təsərrüfatı Nazirliyi ilə razılaşdırılır. Bildiyiniz kimi günəş panelləri müvafiq torpaq sahəsinin üzərində qurulur və bizim orada nazirlik olaraq tələbimiz bu panellər altında yararsız torpaqlar istifadə olunsun. Çünki yararlı torpaqları biz kənd təsərrüfatı dövriyyəsinə cəlb edirik, xüsusən əkin yerlərindən gedir. Amma yararsız torpaqlar üzərində bunun qurulması əhəmiyyətlidir. Paralelində artıq bir neçə ərazidə də yeni günəş panelləri üçün yer seçiminə başlanılıb. Hal-hazırda kürək potensialı da öyrənilməkdədir orada. Misal üçün, hal-hazırda belə deyək ki, daimi yaşayış məntəqəsi kimi artıq fəaliyyətə başlamış Ağalı kəndində həmi evlər üzərində termostatlar quraşdırılmışdır ki, bu suyun istidilməsini birbaşa təbii günəş enerjisindən əldə edir. Eyni zamanda da orada digər bir məsələ, Ağalıya verilən elektrik enerjisi orada Həkəri çayından ayrılmış qolun üzərində qurulmuş Arximet qurğusu vasitəsindən aparılır ki, bu da Azərbaycanda ilk dəfə tətbiq olunan təcrübələrdən biri idi və deyərdim ki, çox uğurlu təcrübə hesab olunur. Firdə müəllim, siz Zəngilandan və Ağalıdan danışdınız. Təbii ki, Ağalı kəndi həm Azərbaycanda, həm də digər ölkəmizə səfər edən, həm səyyahlar qrupu üçün maraqlı oldu, diplomatlar üçün maraqlı oldu, xarici jurnalistlər üçün maraqlı oldu və tamamilə bir fərqli biz kənd təqdim etdik yaşıl enerji sahəsində. Lakin artıq Ağdam və Füzulidə də belə bir kəndlərin inşası prosesi gedir. Həmin ərazilər hansı istiqamətdə kənd təsərrüfatı sahəsində istifadə oluna bilər? Ümumiyyətlə, kənd təsərrüfatının gələcək planlanması işğaldan azad olunmuş ərazilərdə modern kənd təsərrüfatı fəaliyyəti nəzərdə tutulur. Məsəl üçün, mən qeyd edə bilərəm ki, Kənd Təsərrüfatı Nazirliyi olaraq yanaşmamız yeni qurulacaq təsərrüfatlarda selləmə suvarmanın qadağan olunmasıdır. Məsələn, bu bir yanaşmadır və digər bu kimi fəaliyyətlər də artıq üzərində belə deyək, iş aparılıb, tamamlanır ki, bu bizim yanaşmalarımız olacaq orada kənd təsərrüfatı fəaliyyətlərinə. Bu, kəndlərin bərpasında da mütləq şəkildə nəzərə alınır. Artıq kəndlərin bərpası ilə yanaşı, kəndlər ətrafında olan kənd təsərrüfatı təyinatlı torpaqların da infrastruktura gətirilmə işləri aparılmaqdadır. Hədəf minimum 5 hektar şəklində olan parsellər, səmərəli parselləşdirilmiş, kənd təsərrüfatına xeyir verə biləcək və modern kənd təsərrüfatını tətbiq edə biləcəyimiz sahələrin formalaşdırılmasıdır. Və bu formalaşdırılmadan sonra artıq onun istifadəçiliyinə qərar veriləcək. Təbii ki, burada hər bir parselin həmi qapalı suvarma şəbəkəsi ilə suya çıxışı, eyni zamanda drenaj xətti və yola da çıxışı təmin olunacaqdır ki, burada artıq təsərrüfat fəaliyyətini aparanlar üçün çox münbit bir şərait yaranmış olacaq. Bu, bütün həmi istər ağıllı kənd konseptində, istər digər kəndlərdə nəzərdə tutulub və bununla bağlı Kənd Təsərrüfatı Nazirliyi hal-hazırda işğaldan azad olunmuş ərazilərdə fəaliyyətlərini həyata keçirməkdədir. Eyni zamanda mən qeyd edeyim ki, işğaldan azad olunmuş ərazilərdə kənd təsərrüfatı fəaliyyətlərimi bir də Azərbaycan üçün nümunə olaraq biz yaratmağı düşünürük. Hətta noyabr ayında həyata keçiriləcək COP29 tədbirində bizim Kənd Təsərrüfatı Nazirliyinin FAO ilə birgə irəli sürdüyü bir harmoniya təşəbbüsü var. Və bu harmoniyanın əsas məqsədi də məhz emissiyaları azaldılmış, belə deyək, ağıllı kənd təsərrüfatı fəaliyyətlərini tətbiq edən bir icma formalaşdırmaqdır ki, və bu icmalar da artıq kənd təsərrüfatının da davamlılığı, dayanıqlığı saxlamağa xidmət edəcəkdir. Firdin müəllim, eyni zamanda beynəlxalq təcrübəyə də toxunmağınızı istəyirəm. Çünki Azərbaycan yaşıl enerji sahəsində eyni zamanda beynəlxalq təcrübəni də araşdırır. Həm müsbət rəyləri, həm mənfi rəyləri, təcrübədən sonra baş verən prosesləri və nəticə itibarilə təhlil edərək özünə təbii ki, lazım olan elementləri oradan götürür. Lakin sualım bundan ibarətdir ki, biz bilirik ki, işğaldan azad olunan ərazilərimizdə xarici şirkətlərin investisiya yatırımı üçün kifayət qədər potensial var və kənd təsərrüfatı sahəsindəki şirkətlər də işğaldan azad olunan ərazilərimizə üst tuturlar. Bunlar hansı ölkələrdən olan şirkətlərdir və onların bizim ərazilərdə investisiya yatırımı hansı istiqamətdədir?
Bəli, çox maraqlı mövzuya toxunursunuz. Ümumiyyətlə, işğaldan azad olunmuş ərazilərdə, möhtərəm Cənab Prezidentin çıxışında da qeyd edildiyi kimi, bütün investisiyalara açıqdır və bu investisiyaların tətbiqinə çox mümkün şərait var ki, bunu Azərbaycan hökuməti mütəmadi təşviq edir, xüsusi təşviq alətləri də bu istiqamətdə çox uğurla işləyir. Burada istər yaşıl enerji məsələlərində mən qeyd edərdim ki, dünya artıq belə deyək, nəhənglərinin diqqətini çəkirik. Məsələn, Azərbaycanda Mastar və Aquapower kimi dünyanın bu sahədə öz sözünü demiş şirkətlərinin fəaliyyət göstərməsi artıq Azərbaycanın investisiya mühitinin necə bir qlobal olduğunu və necə bu kimi şirkətlərə açıq olduğunun göstəricisidir. Eyni zamanda bu, işğaldan azad edilmiş kənd təsərrüfatı fəaliyyətlərinə də aiddir. Deyərdim ki, çoxlu müraciətlər var bizə müxtəlif ölkələrdən, eləcə də yerli investorlardan. Hal-hazırda onun reyestirləşdirilməsi işlər aparılır. Biz bütün müraciətləri qeydə alırıq və paralelində işğaldan azad olunmuş ərazilərdə investisiya müsabiqələrinin həyata keçirilməsinə dair qanunvericilik aktını biz artıq hökumətə təqdim eləmişik və bu qanunvericilik aktı deyərdim ki, təsdiq olunduqdan sonra həmin investorlarla görüş həyata keçiriləcək və onların bu investisiya müsabiqəsinə iştirakı təmin olunacaqdır. Təbii ki, qalib olan bizim tələblərimizə, oradakı belə deyək, dayanıqlı kənd təsərrüfatı fəaliyyətlərini qura biləcək hər bir şirkət üçün belə deyək, qapılar açıqdır və onlar üçün şərait yaradılacaqdır. Firdevən, biz indi müzakirə edirik və təbii ki, bu müzakirəmiz bir daha sübut edir ki, Azərbaycan işğaldan azad etdiyi ərazilərdə abadlıq quruculuq işləri həyata keçir. Təbii ki, həmvətənlərimizin qayıdıb orada rahat yaşaması üçün bütün şərait qurulur. Burada eyni zamanda sosial proseslər, iqtisadi proseslər ön planda saxlanılır və təbii ki, mədəni abidələrimiz də bərpa edilir və s. Lakin eyni zamanda bizim ərazilərimiz bir investisiya məkanına da çevrilir. Yəni, sizin indi dediyiniz, yəni xarici şirkətlərin bizim bütün işğaldan azad olunan ərazilərdəki şəhərlərimizə mi aiddir? Yoxsa konkret olaraq, misal üçün, Zəngilanı istəyirlər və yaxud da Kəlbəcəri, misal üçün, ola bilər, çox gözəl təbiətə malik bir ərazimizdir? Bizim sahə ilə bağlı bu müxtəlifdir. Çünki bu artıq təsərrüfat fəaliyyətinin istiqamətinə bağlıdır. Məsəl üçün, deyərdim ki, bağçılıqla maraqlananlar daha çox Ağdam, Xocavənd və Xankəndi tərəf. Çünki oradakı bağları gedib görürlər, yəni onlar bağçılığa dair layihələri o istiqamətdə verirlər. Məsələn, heyvandarlıq layihələri bizdə belə deyək, əsasən Laçın və Kəlbəcər rayonlarda, çünki orada çox bizim ciddi belə deyək, həcmdə yaylaqlarımız var, yay otlaqları var, yəni potensial var. Deməyim odur ki, bu həmin rayonun kənd təsərrüfatı potensialına bağlı təkliflər gəlir. Bəzən isə təkliflərdə rayon göstərilmir, sadəcə bizim belə bir istəyimiz, təklifimiz var, bunu harda edə bilərik kimi bir yanaşmalar var. Təbii ki, orada artıq biz nazirlik olaraq və təbii ki, bu gələcəkdə bütün layihələrə tətbiq etməyi nəzərdə tuturuq. Biz aqrar ixtisaslaşma, aqrar planlanma aparırıq hal-hazırda, belə deyək, işğaldan azad olunmuş ərazilərə dair və bu aqrar planlamanın tələblərinə uyğun onlar üçün investisiya mühiti təmin olunacaqdır. Firdevs müəllim, eyni zamanda kadr potensialı və təcrübə mübadiləsi mövzusuna da toxunaq. Müzakirəmiz əsnasında təbii ki, bu xarici şirkətlərdən biz danışdıq, lakin görülən işlər çərçivəsində xarici investorlarla fikir mübadiləsi, təcrübə mübadiləsi aparılırmı və hansı ölkələrin belə deyək, təcrübəsi əsas tutulur və yaxud da öyrənilir? Bu proses mütəmadi aparılır. Demək olar ki, işğaldan azad olunmuş ərazilərdə kənd təsərrüfatı fəaliyyətləri xüsusən torpaq resurslarının səmərəli istifadəçiliyi, torpaq reformasının təşkilinə dair bir neçə xarici ölkədə səfərdə də olmuşuq. Bunlara misal olaraq göstərə bilərəm ki, biz İsraildə olmuşuq, Türkiyə Respublikasında dərin təhlillər aparılmışdır, müzakirələr aparılmışdır. Polşada nümayəndə heyətimiz olub, Azərbaycan nümayəndə heyəti çox yüksək səviyyədə təmsil olunub. Eyni zamanda Şimali Makedoniya təcrübəsini öyrənmişik və bu təcrübələri öyrəndikdən sonra Azərbaycan üçün yanaşmalar işlənilir. Paralelində beynəlxalq konsultantlar mütləq şəkildə cəlb edilir bizim layihələrimizə və onların belə deyək, hazırladıqları
hesabatlar əks olunur bütün bizim belə deyək işğaldan azad olunmuş ərazilərdə quruculuq fəaliyyətinə dair yanaşmalar və bu yanaşmaları əsas götürərək təbii ki qərarlar hazırlanır. Firdu müəllim, çox sağ olun, təşəkkür edirəm studiyamıza gəldi, suallarımızı cavablandırdınız və kənd təsərrüfatı sahəsi əslində qeyri-neft sektorunda çox önəmli bir yerə sahibdir ki, bu da dünya reallığı artıq bunu tələb edir, qeyri-neft sektoruna keçdi. Təşəkkürlər bir daha, qeyd edim ki, studiyamızın qonağı Firdun Tağıyev, Kənd Təsərrüfatı Nazirliyinin torpaqdan istifadəyə nəzarət şöbəsinin müdürü idi və biz onunla birlikdə yaşıl enerjini, lakin yaşıl enerjidə kənd təsərrüfatı sahəsində görülən işləri Azərbaycanın potensialını və xarici investorların işğaldan azad olunan ərazilərimizdə hansı rayonlara, şəhərlərə investisiya yatırımı və ümumiyyətlə həmin əraziləri bir investisiya ocağına çevirməyi söhbət etdik.